Vatandaşlar bir iki günde alar Safet maşınlarına götürende 015 diye pir yoradı, 07 diye bu maşınlara böyle bir alıp yani sürürler, hem ucuz bulurlar hem de gelecekte geri gelende aldıklarını artırıp da satabilirler. İnşallah hamı bir benim özüm Laçınlı olmadan bir gün sabah bir tane Niva'nı minip gideceğim Laçın'a. Sağlık olsun. Ona göre ciplere, Niva'lara telabat büyüklüğünden böyle varmış yüce olacak. Yaxşı, bunun audio sistemi, audio sisteminden söhbət edin. Yaxşı da yoxdur. Əsas odur, səs sistemi yaxşıdır, effektlidir. Yəni, cavanlarımız bu maşında gedərkən bir dənə muzikadan qoşub yoluna davam eləyə biləcək. Əsas odur ki, 11 min manata sayacaqsınız, bu Nivanı alıb sürəcəksiniz. Əlaqə nömrəsi deyək. 0514-499-2529. Maşın problemi sizin maşın. Tezli tam maşın. Bir yanacaq tələb edir, bir de sürücü. Bəli. Bax, maraqlananlar nə qədər bugün saymaq istədir? Bugün həm 6200 manata verir, həm 6000 də verir. Bax, bugün yekun neçəyə satmaq istəyəcəksiniz? 6300. Alıcılarımız gəlsin. Baxaq salona. Salonumuz can alır. Salon təmiz, səliqəli. Satışa hazır. Bir hərəkə baxırıq. Qəşək. Qulluqları olunub. Qiymət dəfil deyildi ki, bu qiymətə satılacaq. İnjektor, ondan aşağı biraz olmayacaq. Karbüratordan injektora fərq var da, injektor deyənə biraz bu daha. Bu injektor. Bəli, bəli. İnjektorla bax karbüratora fərqini bir balaca izləyicilərimizə. İnjektor o üçün pasos çəkmirsən, nə üçün? Çöldən açıq odda rahat qoyurlar da, yaxşı. Yəni fərqi var. Fərqi var, bəli, bəli, bəli. Qiymətdə də fərq var. Hansısa 7-8 manat fərq var. Bax, bu maşınlara harda baxmalıyıq? Qəsqədə. Qəsqədə. Alıcı olsa görüşə gətirərsiniz. Problem deyil. Əlaqə nömrəsi deyək. 050-682-64-01. Yəni, heç bir problemi yoxdur. Sadəcə yanacağın töküb sürəsi bir adam. Bax, belə bir vəziyyətdə 07-ni gəlib bugün kimlər maraqlandı? Gənclərimiz yoxsa o yaşlı, orta nəsil? Yox, yəni orta nəsildə oldu, gənc nəsilimizdə oldu. Yekun qiymət 5000-dür. Bu da injektordur, yoxsa karbüratordur. Bu biraz qiymətli münasib digərinə baxanda. Baxaq bu salonun içinə. Göstər görə, qardaş görə vəziyyət nətərdir? Vəziyyəti ki, deyil. Çiçək. Heç kras kanali dəymir bagajınızı. Bax, qardaş, Bərdə bazarına əsas hansı tərəfdən gəlirlər alıcılar? Bərdəyə alıcı, Bərdəyə adam. Elə hər yerdən gəlir. Bərdənin əsas xod gedən marka hansı yəni əsas çox satılar? Elə bu Jiguli sistemi gəlir. Jiguli sistemi. Jiguli sistemi. O, xarici maşınlar Bakıda, Sumqayıtda yaxşı satar. Hələ də rayon cəmatı deyəcəksiniz ki, Jigulilərə tələbat var da. Bazar rəhbəri deyib ki, bura qəşən daş düzləndirəcək, çünkün daş. Bura gələn müştərilər, satıcılar, alıcılar çətinlik çəkməsin. Yağışlar zamanı, bax o daşdan yürür. Bax, buna bax, tez. Tezlərdən giyinib gəlirsən bura, püskündədir. Tərtəmiz olmalıdır, bəli, səliqəli olmalıdır. Gələndə, bəli, bax, bazarı gəlir ki, maşın alır, üstü başı batır, tıncığı çıxı gedir. Niyə görə 8000 manatı? Çünki eli var da, eli təzədir. Deyək də, elini. 2009. 2009. Evə də çox tam təzə deyil, amma quruğu darı varmı? Yox, quruğu darı belə olub ki, yəni, elə deyil. Elə-belə də, yana. Maşında udar yoxdur, elə bir kusok-kusok kaska deyən yerlər. Cızıqı da olub kaska deyib, udar yoxdur. Buyurun, baxın. Buyurun, baxın. Digər noliyyətlərin mühərikindən bu biraz fərqlidir. Qozlu, yağlı kimi. Deməli, onda maşının mühəriki yolursa, o deməkdir ki, Oliver üçün. Nə deməkdir bu? Bugün maşallah, rus maşınları. Həmşək kimi bazarda öz liderliyini qoruyub saxlayır. Bazarın girişində isə inamarkalar var. Birazdan sizlər üçün çəkiş edəcək. Bugün satışa çıxan belə bir rəngdə Mercedesimiz var. İlkin olaraq görünüşünə baxırıq. 2-3 motor çeşqadı. Salona baxırıq. Qapının açılması yaxşı, rahat, heç bir problem yoxdur. Bu hissələrə baxırıq və maşının sürət qutusuna baxırıq. Maşının probegini görürsünüz hal-hazırda. Bir balaca monitoru var,
sürətlər qutusunun vəziyyətini görürsünüz. Mühərrik isə tozlu, yağlı. Bax, bu gözəl çeşkanın qiyməti ili nədir? İli 99-dur, qiyməti 12.500. 12.500 manatla siz bugün alıcılarımıza təklif edirsiniz, görürəm. 2-3 sadə motor. Bax, gəlib maraqlanan oldu mu? Maraqlanan olub, maraqlanan çoxdur, prosto qiymətdə biraz razılaşır. Neçə almaq istəyən var? Valla 12.000 verirlər, 11.500 verirlər, hələ razılaşacaq inşallah. Yaxşı müştəri çıxsa verəcək. Neçə vaxtdır bax satışda da sizin bu maşın? Maşın 3 ildə özümüzdədir. Özümüzdədir. Nə kimi çətinlik yaradıb? Heç bir çətinlik, heç bir problem. Bax, alan insan sadəcə benzinini vuracaq, maşını sürəcək. Bə, benzinini vurub maşını sürəcək. Hə. Heç bir problemi yox. 12.000 manata satışdadır bugün. Real alıcılarımız sizlərə təklif olunur. Barter fikriniz var? Barter yox. 050 544 6023. Bu maşına da Göyçayda dostlar baxa bilərsiniz. Göyçayda. Son yekun qiyməti deyək də alıcılarımızı qaçırtmayaq. Son yekun qiyməti 11.800-ə verək. Bir kası belə üzərində var ön şüşənin. Dəyişilməyib. Yəni vəziyyəti budur. Sadəcə mühərriki tozlu görüb, maşından qorxub çəkinməyə dəyməz. Real alıcılarımız zəng edə bilərsiniz. Hələ şansıza 1050-1060 yenə deyirəm maşın gəlir. Ən çox Qəbələ zonasıdır bizə gələn. Həm yaxınlığa görə, həm cəmaat gəlib bazarımızdan yararlanır. Bərdədir, Yevlaxdır, Güngəçövürdür. Bazarın vəziyyəti yaxşıdır qardaşlar. Yəni xoş gəlmişsiniz, safa gəlmişsiniz. Hər həftənin 5-ci günləri eləmişik bazarımızı, yəni regionumuzda, Azərbaycanımızda məsələn karantin olduğuna görə yəni bizdəki 5-ci gündə salmışıq. Bütün gələn izləyicilər hamısı maska ilə də istifadə olunur. Bütün Azərbaycanımızı, yəni regionlarımızı dəvət edirik bura. Ən çox gələn Bərdə zonasıdır, Gəncədən gələnlər var, ondan sonra Bakıdan, Sumqayıtdan, Qəbələdən, yaxşı qardaşlar Qəbələdən çox zəng olublar, mədürənə zəng olublar. Şamaxıdandır, Axsudandır, Kürdəmirdən çox zənglər olub. Sabirabaddan da gəlir, Salyandan gəliblər. Nə deyim, bütün regionlar çox sağ olsunlar. Hamısı bugünkü gündə bu Göyçay maşın bazarında iştirak edirlər. Satışa çıxan bir A-klasımız var. Bir çox xanımlarımızın sevimli bir Mercedes-i. Bax, bugün satışda neçəyədir elinə görə A-klasımız? 2001, 6500. 6500 də təklif olunur. Bax, bizim xanımlarımıza neçə satışa çıxacaq bu maşın? 6000. Münasib eləyək. 6200-ə verirəm. 6200-ə. Bax, nə kimi problemi var və yaxud da yoxdur? Problem yoxdur. Kondisioner, avtomat. Hə. Nə bilim, bütün funksiyalar şüşə qatlanır. Hamısı işləyir, bütün qonaqlar hamısı işləyir. Bizə 5 yandırır. Bax, harada sürülüb bu maşın? Bu maşın keçirdə yıllaqda. Hal-hazırda probeqi nə qədədir? 240 mindir. Yük yeridəki, baxın, belə bir ölçüdədir. Yəni, nə çox böyüdür, nə çox balacadır. Belə bir sandıqça kimi yer var. Bu da ki, Safaska təkəri, Dankrat açarı. Zapaz remeni. Bəli. Motor remeni burada neynirdi? Neynəmişdiniz? Zapaz aldı. Zapazdır. Burada da apteçka da bu. Yox, antifriz. Yox, bura apteçka yeridir. Nə qədər yanacaq yandırır yolda gedərkən? Heç kondisionerdən bir bilir. Kondisioner demiş ki, kondisioner də işləyir. Bəzən işləyir. Əsas o da işləyir. Əlaqə nömrəsi deyək alıcılarımız üçün? 077-548-54-48. Barter etmək fikriniz var. Hansı haftan bilinən? Çeşqi olsa olar, 400 olsa olar, üstündə pul verərəm. Üzərində pul vermək şərtiylə. Bu maşına harada baxmaq olar? Mingəçevirdə, Yevlaqda. Mingəçevirdə, Yevlaqda. Real alıcılarımız, əgər istəyərsə, Göyçaya da gətirə bilərsiniz. Əsas o da real müştərilər narahat eləsin. Bir nöqtə 6 mühərrik, yanacağı benzin, bilməyənlər üçün qeyd edirik. Xanımlarımız ola bilsin, yenə də siz baxırsınız, maraqlanarsınız.
maşına da minge çevirdə baxmaq olar. Yevlaqda. Bax, bu da göy rəngdə olan bir çeşkamız var ki, Ağsudan gəlib, satışdadır. Siz alıcılarımıza təklif olunur. Sahibi görə kimdir? Salamun aleyküm. Allah bazar versin deyirik. Bax, bu nə çeşkadır belə gətirdiniz, saxlamışsınız, amma alıcısı yoxdur deyəsən. Alıcı var, prosto qiymətlər razılaşma oldu. Bax, 99'undur, 1.8 Şarlıqdır. Neçə satışa çarpmışsınız? 12.8 deyirik, real alıcı 12.5 deyən, yəni ondan aşağı. Bax, o 300 manat nəyə görə, yəni aşağı yuxarı eləyin satın da? Nəyə görə sordur ki, 435 manat 4 tane təkələ vermişəm. Bax, bu təkərləri əgər yeniləməsəydiniz, münasib qiymətə satardınız? Bəli. Neçəyə satardınız? Yenilənməsəydi təkərlər. Neçə? 12.2-yə verərdim. 12.200-ü təklif eləyərdim, deyir maşın sahibi. Problem yoxdur. 95 bir maşınla dəyişmək fikriniz var? Burada olmaq istəyirəm, olsa üstündə pul verərəm. Hə. Buradan bax, təklif eləyin də siz. Üstdən olsa dəyişərəm də, 2008-2009. Prado'su olan varsa, əgər Mercedes-lə dəyişmək istəyirsə, dostlar, müraciət eləsin. Çeşka 99, yenə deyirəm, 1.8 motordur, Charlotte'dur. Hər şey öz qaydasındadır, yəni cavablı həm maşına. Burada zapas təkəri, orijinal öz akkumulyatoru, dangratı. Yəni ki, hər şey qaydasındadır, bircə qalır, real alıcı müştəri narahat eləsin. 055 743 4331 4331 Yekun qiymət isə 12.500 manat olacaq. Bax, bu gördüyünüz çeşkaya. We'll be right back.